Əliyev Səyyar Vəliğlu 1949-cu ildə Ağcabədi rayonunun Xocavənd kəndində ziyalı ailəsində anadan olmuşam. Orta məktəbi Xocavənddə, Ağcabəddə və Şuşada bitirmişəm. Əsas yaşadığım yer Şuşa olubdur. Yaradıcılığım mənim uşaqlıqdan başlayıb. Mən uşaqlıqda demək olar ki, Şuşada yaşayanda hər zaman o çaya gedərdim, dağların döşünə, meşələrə. Təbiət mənim üçün çox belə maraqlı idi, çox da yaxşı idi. Dağlara gedirdim, dağların döşünə gedirdim, orta məktəbdə uşaqlarla bir yerdə heç vaxt dayanmazdı. Sonra ki bu hadisələr başladı. 92-ci ildə biz Şuşadan, demək olar ki, mənfur qonşularımız Şuşanı işğal elədi və Şuşadan biz Bakıya gəldik. O vaxtdan da mən yaradıcılıqla məşğulam. Heç vaxt Şuşa mənim yadımdan çıxmadı. 28-29 ildir mən Şuşa həsrəti ilə yaşayıram. Və çəkdiyim əsərlər də hamısı Şuşa ilə bağlıdır. Cıdır düzü, İsa bulağı, Ağa körpüsü, Xan qızının bulağı. Və bunların mən hamısını Şuşanın o demək olar ki, hər tərəfində xarı bülbül bitirdi. Mən də xarı bülbülü həmişə öz rəsm əsərlərində çəkib və sərgilərdə sərgilətmişəm. Evdə oturmuşdum, möhtərəm prezidentimiz çıxış edirdi, şəkil çəkirdim və birdən dedi ki, Əziz Şuşa, sən azalsan, Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçildik. Mənim həbə sevincimin həddi hüdudu olmadı. Həmən dəqiqə mən Şuşa qalası əsərini çəkmişdim və durdum üstünə Şuşa onun bayrağını çəkdim. O qədər sevindim, gəldim şəhərə, şəhərdə hər tərəfdə toydu, bayramı da, hər yerdə Qarabağ mahnıları, Qarabağla bağlı musiqilər, toy bayramı da. Çox sevindirici hal. O vaxtdan da demək olar ki, bu cür sərbəstdən ki, torpaqlarımız işğaldan azad oldu. Şuşaya biz qayıdırıq, Şuşada bizim evimiz var, bağımız var, qəşək bizim həyətimiz, bağımız. Mənim bax bu çəkdiyim əsərlərim, Bəhrəsini mən Şuşadan almışam. Bakıda yaşayırıq indi bu 3 otaqlı evdə, 2 otaqlı evdə. Elə bilirsən ki, heç yaşamırsan. Amma Şuşada elə bir Şuşanın havası, suyu, təbiəti çox gözəlidir. Avropadan, eyni zamanda Rusiyanın bütün hər tərəfindən, Segni dövlətlərindən hamı ora istirahətə gəlirdilər. Və Şuşa demək olar ki, yayda qaynayıb qaçışırdı. Gözəl bir köşə, gözəl bir dağın başında gözəl bir kurort şəhəri. Əvəzsiz yer. İlk olaraq gedim bir şəhərə bir salam verim, şəhərlə bir görüşüm, şəhərə bir üzümü tutum, hər tərəfə baxım, gəzdiyim yerlər, gördüyüm yerlər, meçidə gedim, orada bir dua oxuyum meçiddə, o sulardan içeyim. Ondan sonra gedim öz evimizə, öz evimizin şəkilini göndəriblər. 2 mərtəbə evimiz var idi. Və qabağında da bağımız vardı, ağaçlar vardı, alma, armud. Mən sizə deyim ki, həmən alma, armud, həmən meyvələri mən Bakıda bazarda heç vaxt görməmişəm. Heç vaxt elə meyvələrə rast gəlməmişəm. Bir arzum oldu ki, evimizi orada bərpa eləyim, orada qalleri açım, orada emalatxanı açım, evimizi bərpa eləyim, orada yaşamadığımız illəri yaşayayım, arzum budur. Və istəyərəm ki, hamı öz evinə, işinə keçsin. Nə qədər o Şuşadan, Ağdam, Füzuli, Cəbrayıl, Kəlbəcər, hamısında nə qədər işğal olunmuş torpaqlar var, hamısı millət qayıtsın öz evinə, obasına. 2 otaqlı, 3 otaqlı ev, qabağında 5 sot, 10 sot torpaq olan ev, bu cənnətdir uşaqlar. Mən 5 mərtəbə evə dəyişmərəm elə o heyli evləri. Şuşadakı evlər əvəzsiz və qiymətsiz, hamısı da qranit daşlardandır. 28 ildə heç vaxt dayanmamışam. Hər zaman ürəyim vətənlə döyünür. Biz qayıdacaq Şuşaya, Şuşada sərgilərim olacaq və gedib əvvəlki kimi biz vətəndə yaşayacağıq.